Baxdım telefona, tabi çarəsizlik çox pis şeymiş. Belə uzandım, baxıram gözünə, bunun şəkili gəlir gözümə. İlahi edirəm ki, ilahi vəfə edəcəklər. Son bir kərəm mən qızımı görə bilərdim, qucağıma ala bilərdim. Belə qutarmamalı idi da, mən döyüşə davam eləməliyəm, ailəmə qayıtmalıyam. İstəyirdin ki, daha artıq nəsə eləyəsən, daha döyüşəsən, yemək, içmək, çinmək söhbəti yoxdur, ancaq vuruşmaq istəyirsən ki, ilərə getmək istəyirsən. Yəni, dirsəklərin üstünə düşmürsən, dizivin üstünə düşürsən ki, ilərə gedəsən, arxaya getmək fikri yoxdur. Yəni, bütün sağı və solu və baxırsan ki, bütün döyüş yoldaşların ancaq vətən uğrunda ilərə gedir. Yenə deyirəm, orada yaralanıb arxaya gəlmək fikri yoxdur heç kimdə. Vətən müharibəsində can qoyan igidlər arasında 8 aylıq Mirayın atası da var. Hərbiçi olduğundan qızını cəmi 10 gün görmək qismət olmuşdu Mirkanan Kərimova. Qubatlı uğrunda gedən döyüşlərdə 12 saatlıq mühasirədən sonra möcüzə nəticəsində sağ qalan igidin ailəsi hələ də o günlərin təsir altındadır. Dedi ki, bəs Miraya atalıq elə. Mən şəhid olacağım, 100% şəhid olacağım dedi. Tabi belə deyəndə ümumiyyətlə təmiz demək olar ki, mənim ondan ümidim üzüldü. Dedim ki, han, sən şəhid olmayasın, qaydasın belə elə. Dedi, çünki mən burada döyüş yoldaşlarımın çoxu şəhid oldu. Onların şəhid olub, mənim yaşamağım mənə haram olar. Yəni, mən axıra qədər əlimdən gələni eləyəcəm və axıra qədər də gedəcəm ki, nə olur olsun, yəni səngimək olmasın. Valideynlərim Naxçıvandan hər an məni yığırdılar, xüsusən də yollar bağlıydı, özünüz bilirsiniz ki, mövcud vəziyyətlə bağlı bütün yollar bağlanıbdır. Mamam hər an məni yığırdı, bəlkə bir ümid yeri, bəlkə mən danışmışam deyə. Mən ona hər dəfə başqa bir xəbər verəndə baxırdım ki, buna inanmır. Deyirdim ki, danışmışam, amma halbuki danışmamışam, baxırdım ki, inanmır. Təbii ki, çox ağır bir duyğudur, ağır bir hisslərdir. Mən ona... Həyəcanla gözlədim ki, Allah, indi mamamdan zəng gələcək, mən buna nə deyəcəm? Və yaxud ki, digər qohumlarımız hamısı oradadılar, həyəcanla zəng gözləyirdilər bizdən. Kənandan elə olurdu ki, günlərlə biz xəbər ala bilmirdik. Təbii ki, özü də bizə deyirdi ki, bizə xüsusi tapşırıq var ki, telefon işlətmək olmaz, biz bu qayda qanuna əməl eləməliyik. Biz də bunu təbii ki, normal qarşılayırdıq mövcud vəziyyətlə bağlı. Şükürlər olsun ki, Cənab İlham Əliyev başda olmaq şərtindən bu sevinci bizə yaşatdı ordumuz, xalqımız. Allah Polad Həşimov başda olmaq şərtindən bütün şəhidlərimizə rəhmət eləsin. Bizim milli birliyimiz o yadan şəhid Polad Həşimov öz milli birliyimizi qaytar. Onun şəhadəti Azərbaycan xalqının yenidən oyanması oldu. Azərbaycan xalqı yatmış bir aslan idi. Qıraq millətlər həmişə bizə biraz belə baxırdı torpa. Böyünkü gündə Cənubi Qafqaz başda olmaq şərtindən bütün dünya gördü ki, Azərbaycan xalqı nəyə qadirdir. Miray qürur duysun, maması qürur duysun ki, Kənan şəhid olsa olacaqdı, olmasa qazi olacaqdı. Ən azından bu çox qürur verici bir şeydir. Hər bir qadın istəyər ki, qardaşı, yoldaşı, atası o döyüşlərdə iştirak eləsin. Qazinin Füzulidən olan qonşusu isə ona necə təşəkkür edəcəyini bilmirdi. Doğma yurdunu azad edən vətən oğullarından biri olan Mirkanan onun üçün artıq sadəcə qonşu deyil, həm də qəhrəmandır. Allah bunların canını sağ eləsin ki, bizi torpaqlarımıza qaytarır. Allah bunlara qurur versin, prezidentlə qurur versin ki, biz o torpaqlara qaytaşıq. Bu uşaq oğlanların, qardaş uşaqlarının sayəsində biz o torpada yaşayacaq. Ancaq irəli getməyə fikirləşirsən ki, qəddar düşməni məhv eləyəsən, onlar bizə elədiyin, biz onları artıqlaması ilə eləmək istəyirik və onu da elədik. Ali Başkomandan deməli, dəmir yumruq olduq, onların başına yağdıq.
Ey şanlı ordumun iki dəhşəri, sən oldun xalqımın son cüman yeri, atıl döyüşlərə nar aslan kimi, düşmənin heyni kəs Qarabağda. Bu illərdə oğul böyüdənlər əskər böyüdürəm deyir. Onlara nağıl yox, gerçəklər nəql olunur. Mirkanan kimi oğulların bol olduğu bu torpaqda daha nağıllara heç kim inanmır. Artıq bir gerçək var, o da Qarabağ Azərbaycandır.